Bir çox insanlar arıqlamaq arzusunu reallaşdırmaq üçün daha asan üsullara əl atırlar. Onlardan biri də pəhriz çaylarından istifadə etməkdir. Amma son vaxtlar pəhriz çaylarının yaratdığı fəsadlar paytaxt sakinlərinin də bu barədə fikirlərini dəyişib. Yox, belə istifadə eləməmişəm. Təbii üsullarla, əlbəttə ki, təbii üsullarla arıqlamağı daha üstün tuturam. Ümumiyyətlə, mən arıqlama çaylarından və dərmanlardan istifadə etmirəm, çünki çəkinirəm. Həkim məsləhəti olmadan, diyetoloqla məsləhətləşmədən bu kimi vasitələri qəbul etmək düzgün deyil. Mən heç vaxt arıqlama çaylarından istifadə etməmişəm və istifadə etməyi də düşünmürəm. Çünki mənim fikrimcə bu kimyəvi maddələrdir və bizim orqanizmimizə ziyan verir. Məncə, özümüz arıqlaya bilərik. Normal şəkildə arıqlama üstünlük verirəm. Əslində, pəhriz çaylarının əsas xüsusiyyətləri maddələr mübadiləsinin işini sürətləndirməkdir. Araşdırmalar göstərir ki, keyfiyyətli məhsul istehsal edən firmaların pəhriz çayları həqiqətən də arıqladır. Belə çaylar maddələr mübadiləsini sürətləndirməklə yanaşı, kalorilərində daha tez xərclənməsinə və bədənin yağ itirməsinə səbəb olur. Ancaq təəssüf ki, pəhriz çaylarının bir çox əks təsirləri də var. Mütəxəssislər hesab edir ki, pəhriz çaylarının sağlamlığa zərərləri olduqca çoxdur. Qarışıq kimyəvi maddələrdən ibarət olur və ən təhlükəli o hesab edirəm ki, bu kimi çayların tərkibində subtramin adlı maddə var ki, bu birbaşa piylənmə müalicəsi zamanı istifadə olunan maddədir və bu maddə hər orqanizmə fərqli təsir edir. Əgər öd daşları olan, mədəsində problem olan insanlar, sinir sistemində problem olan insanlar varsa, təbii ki, bu maddənin qəbul olunması yol verilməzdir. Ancaq bir çox dietik çayların tərkibində bu olduğu üçün onlar istəmədiyi halda da bu maddəni qəbul etmiş olarlar. Mütəxəssislərin ümumi rəyi budur ki, tez bir zamanda arıqlamaq istəyi insan orqanizmində ciddi fəsadlar döyürədir. Bədən çəkisinin 30%-nin itirilməsi insanlarda hətta bərpası olmayan psixi dəyişikliklərə səbəb olur. Zəncəfildir, mixəkdir, digər bitkilərdir, cökədir və yaxud yağ yandırıcı bitkilərdir ki, onu təmiz şəkildə alıb dəmləmələri daha məqsədə uyğundur. Nəinki üstü bağlı paketlənmiş tərkibində nə olduğunu bilmədiyi çaylar və bütün bunlara baxmayaraq onu demək istəyirəm ki, əgər bədənin normal çəkisini sabit saxlamaq istəyiriksə, biz bu çaylara üst tutmamalıyıq. Mütləq şəkildə biz gündəlik sağlam qidalanmalı, həyat tərzimizi, fiziki aktivliyimizi mütləq qorumalıyıq. Eyni zamanda da biz yuxu sistemimizə fikir verməliyik ki, bədən çəkimiz normada olsun. Həyat hərəkət üzərində qurulub. Sadəcə tənbəlliyin daşını atıb aktiv həyat şəklinə keçməklə həm ruhumuza, həm də bədənimizə sağlam və gözəlliyi bəxş etmiş olacaq. Cəmilə Hüseynova, Zaur Əliyev, Space Səhər.